Rusiyada olimpiada şöhrətinin əhəmiyyəti və iftixarı ənənəsi Sovet İttifaqı dövründən qalıb. Lakin Dünya Atletika Qurumlarının rəsmiləri bildirir ki, Rusiya həmçinin idmanda dopingdən istifadə etmək irsi də qoyub. Beynəlxalq Yüngül Atletika Federasiyası Asosiasiyası bildirib ki, dövlət səviyyəsində dopingdən təmizləmə səyləri kifayət olmadığı üçün Rusiyanın öz idmançılarını Rio Olimpiadasına göndərməsinə icazə verməyəcək. Although good progress has been made, buna baxmayaraq, müsbət inkişaf da əldə edilib. Təşkilat Rusafın şərtləri əməl etmədiyi və Rusiyalı idmançıların beynəlxalq normlara cavab verdiyini, rəqiblər və istimaiyyətin etimadını pozmadan beynəlxalq yarışlara qatıla bilməməsi haqda yekliliklə qərar verib. Rusiyanın idman naziri qərarın dərin təəssüf hissi doğurduğunu və nazirliyin yenidən etibarın qazanılması üçün mümkün hər şey etdiyini bildirib. Moskva sakinləri də qərardan təəssüf hissi keçirdiklərini bildiriblər. Bu, bizim atletlər üçün, həm də Rusiya üçün yaxşı xəbər deyil. Fikrimcə, cəzalandırma fərdi şəkildə olmalıdır. Əlbəttə, bu, biz ruslar üçün üzücüdür. Düşünürəm ki, bu siyasətdən başqa bir şey deyil. Lakin Beynəlxalq Atletika Təşkilatı bildirir ki, Rusiyanın Yüngül Atletika Federasiyası məsələyə ciddi yanaşmır. Dopingdən istifadəyə münasibətdə dərin kök salmış tolerantlıq mədəniyyətinə görə, rusafın dopingə görə kənarlaşdırılması heç bir şeyin dəyişmədiyini bir daha göstərir. Rusiya rəsmiləri dövlət səviyyəsində idmançıların dopinqlə təmin edilməməsi barədə məlumatları rədd edir və yalnız dopinqdən istifadə edənlərin cəzalandırılmalı olduğunu bildirir. Məsuliyyət fərdi şəkildə tətbiq edilməlidir. Bu məsuliyyət bütün atletlərə şamil olunmamalıdır. Beynəlxalq Yüngül Atletika Federasiyası Asosiasiyası bildirir ki, Rusiyalı atletlər fərdi şəkildə Rusiyanın xaricində antidoping testindən keçmək və Rusiya bayrağı altında yarışmamaq şərti ilə Rio Olimpiadasında iştirak edə bilər. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.